Gözəlsən, yenə efirdədir. Tanımış insanlar adətən bloger olurlar, blogları olur, vlogları olur, influencer olurlar. Çünki onların dediyi sözlər, hər hansı bir məsləhətlər izləyiciləri tərəfindən inandırıcı olur. Onlara inanırlar. Çünki düşünün, Brad Pitt sizə nəsə məsləhət görsə etməzsiz, əlbəttə edərsiz. Fikirləşərsiniz. Baxın, yəni hansı bunu Brad Pitt əgər bunu fikirləşir ki, problemi vardı. O halda eləsəydi, inanmıram ki, qalır. Amma belə əlbəttə ki, deyərdim ki, sınamağa dəyər. Biz seçirik, məsələn, bir çox blogerlərdə, mən də həmçinin, məhsulu əgər istifadə etmiriksə, razı qalmırıqsa, biz onu paylaşmırıq. Həqiqətən də elədim, çünki mən özüm kütləmin güvənini itirmək istəmirəm. Məsələn, müəyyən bir kremi reklam eləyəcəm. Sınaqdan keçirirsiniz onu. Bunu sınaqdan keçirəcəm, mənim dərimə düşəcək, öz effektini göstərəcək, ondan sonra mən onu paylaşa biləcəm. Çünki istəmirəm followerlərimin, izləyicilərimin güvənini itirəm. Tamamilə. Siz də həmçinin eyni. Bəli, mənim özümə də gəlir, yəni ev təmizliyi vasitələri falan. Görmüşüm sizin səhifənizdə. Hətta biri var idi, çox məşhurdur, mən onu bəyənmədim. Və onlarla yəni, istifadə etdim. İstifadə etdim, bəyənmədim. Hətta çevrəmdə də dedilər ki, niyə bəs paylaşmırsan, niyə qəbul etmirsən? Dedim, mən onu özümə rəva bilmirəm. Sizə niyə yəni deyim ki, bunu işlədin? Kaşamı sizin kimi olardı? Yəni nə qəbul eləmirəm, hə, nə də işlətmirəm. Bax, musiqidə də həmçinin elədi. Nəyə görə məsəl üçün bizə çox saylı hədiyyə mahnılar göndərilir. İfaçılara tanınmış olsalar da belə bəstəkarlar, tanınmayan da bəstəkarlar, yəni gənc bəstəkarlar mahnı göndərir, deyir ki, tək ifa etkinən. Məndə hələ bugünə qədər bir dənə də belə hədiyəlik ifam yoxdur. Siz hətta söz yazarsınız deyəsən. Bəli, mən özüm də musiqi bəstələyirəm, söz də yazıram, amma öz mahnılarımı da o qədər də ifa eləmirəm. Mən daha çox bəstəkarlarla işləyirəm, amma alıram o mahnını, özüm seçirəm, üzərində işləyirəm, tələb edirəm istədiyim bir səviyyəyə də olsun deyə. Mən onu təqdim edə bilim. Bəlkə indi yenə bir mahnı təqdim edək. Bundan öncəki mahnı sizin ilk dəfə efirlərdə yayımlanan mahnınız idi. Dəli divanə mahnım, hə, bu verilişin ən əvvəlində səslənən mahnı. Bəli, biz onun klipini işləyirik hazırda və hələ ki təqdim eləməmişik, heç bir sosial şəbəkədə mahnı yoxdur. Sadəcə radiolarda var və qısa paylaşımlar edirəm, o da Instagramda və orada da o səslənir, insanların çox böyük marağına səbəb olur deyə düşünürük ki, artıq onun yəni, klipini də təqdim etməli. Əslində, ilk əvvəldən klip çəkmək niyyətində deyildim. Mahnı bəyənildi ya? Çox, həddini artıq çox bəyənildi deyə, onu da bilirdim, amma fikirləşirəm ki, bu dəfə klipsiz olardı. Zatən fevralın sonunda 20-ci klipimin təqdimatını eləmişəm. Bəli, bu artıq 21-cidir. Düşünün, bir fasiliyim, bəlkə başqa bir şey eləyim. Yəni, klip çəkməyim, amma gördüm, yox, istəyirlər, bəs klipi ha vaxt olacaq. Tezliklə olacaq. Gəlin, onda bir mahnınızı da qulaq. Bu, deyəsən, dünyalara bəsti olacaq. O mahnını da, odursa, onun klipi Norveçdə çəkilib ötən il. Mən də səyahətləri sevirəm. Bəli, odur. Buyurun. Bəli. Bütün dünya bir olsun sən tək Məxsusi cazibən var ki Doymaq olmur Mümkünsüz bir şey bacarsan əl çək Bilməzdim düzü belə olsa da Yüzü belə ona tay yox dəstik Edirəm bir tək sözü belə Gülüşünün özü belə dünyalara bəsti Bilməzdim düzü belə olsa da Yüzü belə ona tay yox dəstik Edirəm bir tək sözü belə Gülüşünün özü belə Bilməzdim düzü belə olsa da yüzü belə ona tay yox dəstik Edirəm bir tək sözü belə gülüşünün özü belə dünyalara bəsti Bilməzdim düzü belə olsa da yüzü belə ona tay yox dəstik Edirəm bir tək sözü belə gülüşünün özü belə dünyalara bəsti
sağ olun Nərmin xanım. Təşəkkür. Həbbə xanım, sizi son dəfə biz burada görmüşdük. Hara getdiniz? Gəldi, bugün işləmək istəmir. Gəlin davam eləyə onda. Bilinçikə kəsmik əlavə edək. Olar. Hüseyn müəllimə. Əgər icazə versə, Hüseyn müəllim. Buyurun. Çünki indi hal-hazırda mətbəx onundur. Qəbul edirsə. Təşəkkür edirəm. Onda bilinçikə hazırlayaq. Və bilinçikə çiyələyə əlavə etmək olar. Olar. Niyə olmur ki? Belə doğramaq. Olar, olar. Hüseyn bəy. Olar, olar, bəli. Hüseyn bəy. Əgər icazə versə, olar. Üzr məsələsidir ki, necə istəyirsə əlavə eləyə bilər bütün qatqılardan, bəli. Blogger deyəndə ilk öncə insanın ağlına nə gəlir? Sosial şəbəkələrdə izləyici sayı çox olan adətən xanımlar və yaxşı qazanc mənbəyidir bloggerlik. Yəni insanlar elə düşünür. Sizdə vəziyyət necədir? Bilirəm aktivlik oyunu keçirilir. Aktivlik oyunu keçiriləndə hədiyyələr verilir. O haqda biraz danışın, maraqlı olur. Aktivlik alanları da keçiririk ki, səhifəmiz aktiv olsun, izləyicilərimizi sevindirək hədiyyələrlə. Bunlar öz yerində qazanc məsələsinə gələndə, mən ilk əvvəl səhifəmi açanda, onda bayaq da xanım dediyi kimi bloggerlər yox idi. Onda blogger sözü ümumiyyətlə yox idi. Səhifəni açmışdım, sadəcə özüm üçün istifadə edirdim. Neçə il öncə siz açmışdınız? Mən də 10 il əvvəl, 10-11 il əvvəl açmışam. Onda o zamanlar belə deyildi. Hələ pul qazanmaq mövzusu qətiyyən heç ortalıqda yox idi. Zövq alaraq bir şeylər paylaşırdım. Nə demək istəyirəm? Qazancla bağlı. Qazancla bağlı, yəni bloggerlər indi hamı başlayır, səhifə açır ki, qazancı olsun və s. Yox, gəlin ilk əvvəl bunu keyfiyyətlə edək, nəyi sevirik onu paylaşaq və dediyim kimi bayaq insanların güvənini qazanaraq paylaşaq. Ondan sonra əlbəttə ki, ödənişli reklamlar da gələcək, qazanc olacaq. Amma indi hər kəs blogerliyə iş kimi baxır, iş kimi yanaşır. Mən açıq dedim, mən buna iş kimi baxa bilmirəm. Hə, bu mənim qazanc yerimdir, bir hissəsi. Çünki hobimi işə çevirmişəm, belə deyək. Amma düşünürəm ki, özünün də bir işi olmalıdır. Bir gün Instagram bağlandı, bir gün blogger olmadı. Bəlkə onda necə olacaq? Mən düşünürəm ki, biz... bağlanacaq başqa daha. Düzdür, bu davam eləyəcək. Ondan da yaxşı sosial şəbəkə yaranacaq. Bu davam eləyəcək, düzdür. Amma həyatda başqa işlərimiz də olmalıdır. Mən düzdür, bayaq da dediyim kimi 80% həyatımın oradadır. Bu bəzən məni narahat edir, amma həm də sevirəm bunu. Yəni, narahat edən hissəsi nədir? Yoruculuq? Yoruculuq deməzdim çevrə baxımından. Haradasa rahat otura bilmirəm bəzən, bu məni narahat edir. Mən də sıxanmışdım restoranda. Necə olur ümumiyyətlə, iş təklifi sizdən gəlir, yoxsa sizə gəlir? İş təklifi mənə gəlir. Sizə gəlir. İş təklifi mənə gəlir. Bəs yeni başlayanlar necə olur? Yeni başlayanlar da dediyim kimi özlərində işləyir, onları kəşf eləyir şirkətlər. Məsələn, biz bayaq danışdıq. Şirkətlərlə işləyir bloggerlər, yoxsa... Şirkətlər də var, özümüz də işləyə bilərik. Yəni, tanışdıqlar da burada rol oynayır. Məsələn, mən evli olmadığıma görə, ailəli olmadığıma görə, mən ailəyə aid, uşaqlara aid, uşaq yeməkləri deyim, hətta evdar mövzularda olan paylaşımlar eləmirəm. Bayaq da siz danışdınız ki, səhifə açmaq istəyirsiniz, blogger olmaq istəyirsiniz, amma əvvəlcə tapmalısınız ki... Keçmiş zamanda artıq istəmir. Əvvəlcə tapmalıyıq ki, vazgeçdim. Hansı mövzuda olacaq, o barədə bilməliyik. Belə. Vazgeçmə çox maraqlı mövzudur. Nəyə görə? Mən bir ara bir xanımla işlədim. Kömək edirdi mənim işlərimi. İdarə edirdi. Onun da səsi vardı. Və ifa etmək istəyirdi. Hətta ailəsi də deyirdi ki, sən artıq Nərmin xanımla təmasdasın, işləyirsən. Sən də o səhnələrdə haradasa o sənə təkan verər. Yəni, sən də oxu. Yəni, müğənni olmaq istəyirdi. Hə, yəni, oxumaq istəyirdi. Bacarığı da vardı, yəni, qabiliyyəti vardı. Amma gördün mənim həyat rejimimi. Dedi, nə? Bir dəfə özün heç vaxt dedi. Heç vaxt vaz keçdim bir dəfəlik deyir. Oturmuşam özüm üçün. Amma mənim səsim olsa mən müğənnə olardım. Mən çox istəyərdim. Heyf ki, mənim səsim yoxdur. Mən bu olmayan səsimdə son zəngimdə oxumuşdum. Həmən o diski elə gizlətmişəm ki, heç özünü də tapa bilmirəm o dərəcədə. Amma sən müəllimin yanında bəzən səs açılır. Yaxşı müəllimin. Bu yaşdan sonra inanmıram artıq. Yox, həmişə mümkündür. Baxır amma o bacarığa da varmı qabında yoxsa yox. Bir dəfə səni dinləyib qərarlaşar. Nərmin xanım, ixtisasız üzrə işləmişsiniz siz. 10 il ərzində. 10 il mən praktik hüquqşünas olmaq. Doğrudan. Müğənnilik yaraşır sizcə? O daha da çox yaraşır. Yəni sizin kimi işləli, nazlı, müğənni yoxdur. Yəni hərə özünə görədir. Hərə özünə görür. Sizin öz dəstək ettiniz, öz xüsusi hərəkətləriniz, öz geyiminiz, çox açılırsınız. Fərqliyiniz. Və özünüz kimisiniz? Çox sağ olun. Bəli, bu məsələ o yerdədir ki, məncə əlbəttə ki, çox insanların, düşüncəli insanların məsləhətlərindən yararlanmaq lazımdır.
sənətdə. Sənət həmişə inkişaf tələb edir və o dizaynerlik baxımından, musiqi baxımından, stilistlarla, çox saylı konsertmeysterlarla və s. və ilahir, ümumiyyətçə musiqiçilərlə. Yəni, çevrəm çox geniş olmalıdır ki, mənim də peşəm inkişaf eləsin. Mən hiss edirəm ki, hər tərəfli inkişaf eləyirəm. Amma öz qabımda yetərincə olmasa, bunlar hamısı süni deyil. Əlbəttə. Bunlar hamısı süni və müvəqqətidir. Çünki çox elə ulduzlar tanıyırıq ki, bir məqamda o həmin o ulduz parıldayır və sonra niyə yox olur? Çünki o qabında onu daşımaq var, o sənəti daşımaq var. O sadə bir sənət deyil, onu daşımaq da hər kəs üçün deyil. Ona görə sənin qabında çox şey olmalıdır ki, sən bunu bacarasan. Həqiqətən də hər bir işin çətinliyi var. Bəli, bəli, əlbəttə. Çox sağ olun. Təşəkkür edirəm. Çox qəşəng görsənir. Buyurun. Sağ olsun Hüseyin bəy də. Mətbəxi mənimlə bölüşdü. Minnətdaram Hüseyin bəy. Təşəkkür edirəm. Sosial şəbəkələri bəzi insanlar, həm müğənnilər var, həm tanınmamış simalar var. Bir sosial şəbəkə var, onun adını çəkmək istəmirəm. Yəni bilirsiniz ki, bərbad vəziyyətdədir. Oradakı olan biabırçılıq, yəni bir neçə... Bizim ölkədə elə oldu, təəssüf. Yəni, çünki bu həmin o sosial şəbəkədən hamımız anladıq hansından söhbət gedir. Biləm, sirdir ki, adını çəkmirik. Yoxsa, bəlkə sir deyil, amma biz adını çəkməyik. Yaxşı, əgər elə məsləhətsin, adını çəkməyik. Çəkilməsə yaxşı. Taktuk qoyaq onun adını. Deməli, həmin şəbəkədə o dünyada biznes platforması kimi yaradılıb ki, insanlar biznes qura bilsin, reklam işləri olsun. Orada olanlar da biznes qururlar. Bizdə nə oldu? Bizim biznesimiz elə bir əcayib, belə bir, nə bilim, ürpədici bir... Çox iyi bəcərlərlə biznes elədilər. Çox iyi bəcərlərlər, yəni ki. Yəni, oradan vaz keçmək istəyir adam, yəni belə bir şey var, yəni çox təəssüf. Yəni, siz düşünürsünüz ki, Azərbaycanda o vəziyyətdədir, yəni? Bəli, dünyada elə deyil. Mən yenə də, mən o şəbəkədə varam. Mən də varam, çünki mən onu bir əyləncə açmışam, əyləncə səhifəsi. Yalnız orada əyləncəli videolarım, rəqslərimdir, ifalarımı heç orada paylaşmıram, orada daha çox belə əyləncəli videolardır. Və onlar da çox böyük marağa əlbəttə ki, səbəb olub. Mən özümdən və yaxud da öz düşüncəmdə olan və digər əlbəttə ki, onu peşə platforması kimi istifadə edən insanlardan danışmıram. Onlara aid edə bilmərəm. Amma ümumilikdə orada baş verənlər digər platformalarda yoxdur. Amma sizə deyək ki, xoşa gəlməzdir. Yəni, artıq dedik, TikTok-dan söhbət gedir. TikTok-dan qarşı bir aksiya var. Yəni, onu bağlamaq istəyirlər. Çox yaxşı olardı. Çox yaxşı olardı həqiqətən. Və sosial şəbəkədən suyu istifadə etmək. Yəni, burada alternativ fikirdaşıcısı var, qoy onu da dinləyək. Bağlamaq mövzusunda razı deyiləm. Yəni, bu canlı efirlər azalsaydı, bəlkə də canlı efir dayandırsalardı. Çünki yaxşı olur. Həmin insanlar öz kanalları kimi qəbul edirlər. Fikirləşirlər mənim şəxsi kanalımdır, mən burada nə istəyirəm edə bilərəm. Bu olarmı? Və çox nə qədər məsələlər var, həbslər filan baş verib son aylarda. Çünki artıq cəmiyyətin buna bir haykırışı var ki, bu nədir, bu belə bir şey qəbul etmək olar. Bilirsiniz necədir? Orada hamısı özünü o platformanın belə ağası, yiyəsi kimi bilir. Və özünü məşhur kimi bilir, orada nəsə canlı açıb nəsə eləyən. Bir də insanların iç üzləri. Bax, mən ona baxıram, yəni, bu kimin qabında nədirsə, bax, orada onu göstərir. Mənim də var orada səhifəm, əl işlərimi paylaşıram, yəni özümü qəti paylaşmıram orada, baxmayaraq ki, Instagramda varam. Yox, söhbət əlbəttə yalnız yəni, bizdən getmir, özür istəyirəm, qeyd etdiyimiz kimi, yəni xarici ölkələrdə də vəziyyət o yerdədir. Adətən... Negativ eşitməmişəm mən xarici ölkələrində, yəni mənim dostlarım var xaricdə. Var, ki, negativ desinlər ki, bizim bizdə çünki biz çox müzakirələr olunur bu platforma. Bizdə hətta bağlayırlar bəzi ölkələrdə. Biz indi mənfidən danışdıq, mən də müsbətini də danışım ki, məsələn, mən özüm, öz kontentimdə, öz səhifəmdə, Instagramımda, mən videolarımın əksəriyyətini TikTokdan, yəni adlı videosda, TikTokda ideyalar yığıram, düzəldirəm, yox, montaj üçün mən başqa. Öz səhifəmdə olan bir çox şəkillərimdə özüm redakt edirəm, montajlarımı da özüm edirəm. Mən oradan ideyalar yığıram. İndi bizim insanlar onu başqa cür istifadə edir. Amma xaricə mən baxıram səhifələrə, restoranlara, travel bloggerlərə baxıram. Məndə də elə bəzi insanlar yaxşı götürmürlər. Pis tərəfini götürə popüler olmaq istəyirlər. Təəssüf ki, bu insanlar nədənsə çoxdular deyə, məhz bu platformada.
onları çox məşhurlaşdırdı. Bəli, bəli. Digər platformalarda bu cür tipli, yəni məsələn, adamlar insan çox güclü sözü olmur. Nəinki TikTokda. Çünki Instagramın bəzi qadağaları var. Bəli, qadağalar var. Hətta musiqi qadağası belə var. İcazəsiz, məsələn, mən xanımın musiqisini götürə bilmərəm. Məsələn, hər hansı bir digər musiqiləri. Bəzən özümə də deyir ki, götürə bilməsən özün musiqini. Olmaz, qadağa qoyulur. Amma orada belə bir şey yoxdur. Orada elə bil ki, sanki öz başınalıqdır. Kim nəyi istəyir, o cür nə eləyir. Onda gözləyə nə zaman bağlanacaq? Mən xalım istəməsə də. Yəni mən deyirəm ki, dövr bu dövrdə zamanın nəbzidir. Hamı necəsə tutub yaşayır. Hər şeyiniz vaxtı. Nərmin xanım, sizdən gəlin. Aktrisalıq sənətindən danışaq. Vaxt sək. Bilirəm ki, siz filmə çəkilmişsiniz. Bəli, bir filmdə rol almışam. O film haqqında gəlin danışaq. Nazik Mətləb. Bəli, Nazik Mətləb filmi. Deməli, Cəlal Paşayevin əsəri əsasında çəkilmiş bir filmdir. Bir neçə əsər toplumudur. Və nəticədə o film ərsəyə gəldi. Kasper Media Holding tərəfindən çəkilib bir neçə il öncə. Sadəcə biraz gec təqdim oldu. Bəlkə 2 il gözlədik təqdimatını. Artıq fikirləşdim ki, film çıxmayacaq. Və kinoteatrlarda getdi. Yəni təqdimat oldu, nümayiş olundu. Bir sıra kinoteatrlarımızda oldu. Dramatik filmlərə maraq bir o qədər çox deyil deyə. Yəni bu ki, komediyalara maraq. Komediya daha çox. Ona yenə də yetərincə insanlar gəldi, amma elə kütlə ki, yəni ola bilərdi, o sayda olmadı. Amma o da gözləntimiz vardı. Bilirdik zaten ki, dramatik, ciddi bir işə imza atmış oluruq. Əslində, mən canlandırdığım rol ikinci dərəcəli olsa da belə baş rollardan kimi hesab olunurdu. Çünki böyük bir roldu və iki baş qəhrəmanın, deyək ki, həyat taleyidir, onların həyat hekayəsidir. Mən də əsas baş qəhrəmanın ən yaxın rəfiqəsiyəm, Ağca adında bir xanımdı. Yəni biz sizə yaraşan yaşdan bir addı. Bəli. Elə dedilər ki, yaraşdırdılar bəli. Bəli, sosial şəbəkələrdə də bəli filmlə bağlı yazılmışdı. Bəli. Sizin aktrisalığınız haqqında təriflər oxuduq. Yəni ki, bacardım. Mən deməzdim kiçik bir auditoriyanı zəbt etmişdi. Yetərincə oldu. Amma biz hər şey nisbətdə bilinir də, hər şey nisbətdə bilinir. Komediya olsaydı bəlkə daha çox olardı. Amma mən şadam ki, məhz o rolda, o yetərincə ciddi bir rolda özümü sınamış oldum və mən heç vaxt özümü həmişə müğənni ifaçı kimi təsvir etmişəm. Bəs aktrisa kimi gələcəkdə özünüzü görürsünüz? Bilmirdim ki, o qabiliyyət məndə var. Halbuki ətraf deyirdi ki, əlbəttə ki var, görmürsən sən. Deyirəm, yox, mən görmürəm. Məli gəl ki, mən ifa edib rəqs edirəm. İncisənət adamlar. Hə, amma dedilər, hamı deyirdi həmişə ki, var. Və elə bəlli oldu ki, yəni çox səmimi oldu o rol. Rol kimi olmadı. Sadəcə yaşadım, oynadım və uğurlu alındı. Digər maraqlı təkliflər olarsa, məmuniyyətlə nəzərdən keçirərəm. Nəyə görə deyirəm ki, qəbul etmək yox, nəzərdən keçirmək. Çünki aktrisalıq ifaçılıqdan da çətin bir sənətdir. Çətindir. Hətta. Mən o sənətin içində mən o çəkilişdə 24 saatlıq çəkilişlərdə iştirak edəndə özümü artıq unudanda ki, mən kiməm, mənim adım nədir, mən hardayam, nə çəkilməli idi ki, o dərəcə yəni yorğunçuluq olur. Mən əvvəl xırda reklam çəkilişlərinə gedirdim. Yəni nə qədər biz vaxt itirirdik? Yəni hə, kino xırda. Çəkilişi. Təsəvvür elə ki, kino nədir? 24 saatlıq çəkilişlər olurdu və mən ondan sonra anladım ki, aktrisalıq biz bilmirik də. Yəni biz ekran bu tərəfindən izləyici kimi baxanda tam anlaya bilmirik ki, musiqinin də arxasında nələr durur, studiya işləri nədir, hansı problem. Aktrisalıq ümumiyyətcə nə cür bir sənətdir? Ona görə də bilmirəm. Davam edəcəm ya yox? Ona görə bizim işimiz amma biz sizi gözləyirik. Amma ara bir olar. Ara bir olar. Əsas mənim sahəm musiqidir. Mən keyfiyyətli musiqi kontenti yaradıram səhnədə. Estrada, pop musiqisi ilə məşğulam. Bu mənə maraqlıdır. Amma digər sahələrdə çox maraqlıdır. Gəlin onda fasiləyə ayrılaq. Yenə sizinlə bərabərik. Gözəlsən efirdədir. Gözəl qonaqlarımızla bərabər. Biz mətbəxtdən davam edirik və Hüseyin bəy sizə kömək eləmək istəyirəm olar. Böyük məmnuniyyətlə. Yoxsa olmaz. Böyük məmnuniyyətlə kömək edə bilərsiniz. Mən ondan artıq bunu götürürəm. Növbətini sizə həvalə edəcəm. Buyurun. Ha, başlayım onda. Bu mətbəx, bu da meydan. Olar burada. Tamaşaçılar mənim. Olar, olar. Bu mətbəx, bu necə bacarıqlı olduğumu görsünlər. Mən bura hazır əlavə eləmişəm ki, sizin üçün rahat olsun. Burada yağ var artıq, düzdür. Bəli, bəli, var. Çox olmadı. Bəs eləyir. Bəs eləyir. İndi görək nə yaratdıq. Güya mən elədim. Bu bilinçikdən inşallah. Güya mən elədim. Bu bilinçikdən inşallah tort da hazırlamaq olar. Aa, bilinçik tort. Tort da hazırlamaq olar. Çox qəşəngdir, çox incə olur. Arasında krem və bir neçə qat. Meyvələrdən də istifadə etmək olar. O gələn dəfə. İnşallah.
Yeni bu işə gələn, bu iş deməyim də, nə deyim, blogerliyə gələn, influencerlərə nə məsləhət görərdiniz? Məsləhət görürüm ki, özləri kimi olsunlar, heç kəsi kopya eləməyə çalışmasınlar. Var elələri. Əksəri elə başlayır. Mən razıyam ki, yəni bayaq ki, biz danışıq, trend barədə danışdıq, hamı bir-birini təkrarlayır, bu trenddir. Amma trend başqa mövzu, kimisə kopyalayaraq belə deyək, efirə gəlmək biraz yaxşı da qarşılanmır. Onsuz da onu hamı görür, bilinir, bəli, bilinir. Süni olmasınlar. Məsələn, əksər insanlar deyirlər ki, realda başqa cürdür, orada başqa cürdür. Çünki sünidirlər orada. Amma mənim üçün onu çox deyə bilmirlər. Mən necəyəmsə, realda da eləyəm hətta, yəni ki, dəyişik deyil. Bir maraqlı sual verəcəm sizə. Gəlin. Əslində qalsın, yəqin sizə bu sual çox veriblər. Siz xaricə gedəndə qeyri-adi bir hadisə olubmu, olmayı deyəsən, görürsünüz. Qeyri-adi. Olmayıb. Qeyri-adi hadisələr olmayıb. Çünki biz yadda qalan hər hansı bir ölkənin mətbəxi, yəni insanları, yəni onların blogerlərini canlı görmüsünüzmü? Canlı gördüklərim oldu, blogger rəfiqələrim də var məndə, Parijda yaşayırlar, hətta bir də yerlidir. O başqa, amma qeyri-adi hadisə başıma gəlməyib də gecikməklərdən başqa. Məsələn, hər yerə gecikmiş. Yaxşı ki, bugün gecikmədiniz. Mən də yəni orada gate close da yazılıb, mən ona da gecikmişəm, çatmışam, amma açdırmışam qapını. Məsələn, olub ki, dediyim ki, mən əvvəldən biletləri almıram, yerində bilet alıram. Bir dənə məsafə var idi, 3 dəqiqəlik məsafə idi ki, bu şəhərdən mən qatara, 3 dəqiqəlik qatarına müəyyən stansiya çatmalıydım. Mən səhv qatara minib 30 dəqiqə getmişəm, başqa şəhərə çatmışam və o şəhərə də gəzmişəm. Yəni, belə qeyri-adi hadisə mənim üçün ancaq gecikməklərinə yaranan hadisələr olubdur. Bir şey mənim yadıma düşdü, Türkiyə İstanbula gedəndə taksiyə mindik, dedik ki, bizi aparın Arnavuda. Arnavut balıqçısı, Arnavut, o ölkənin, şəhərin bir hissəsidir. Biz də gedirik, yol bitmir. Gedirik, yol bitmir, yarım saat, bir saat. Fikirləşirik ki, həqiqətən belə uzaqdadır o. Görürük, bizə bir kəndə gətiriblər. Mən də bilirəm, Arnavut köyü var alanda. Və orada taksi də yoxdur geri qayıtmağa. Təsəvvür edirsiniz, biz düşmüşük, taksi gedib. Həmin o yerə gedirik, yoxdur, Arnavut köyə gedirlər, kəndə gedirlər. Biz Arnavut köyə getmişik. Sonra necəsə tapmışıq, yol getmişik Arnavuda, yəni saatlar keçdi, bir günümüzdə belə boşa getdik. Biz bayaq tək səyahətdən danışdıq, məsəl üçün çox adam mənə deyir ki, tək səyahətdən qorxmursan, çəkinmirsən, özünü itirməməlisən, məndə bir hadisə başıma gəlmişdi. Yəni tək gedirsiniz, siz cəsarətli xanımsınız. Tək gedirəm, çünki sosial şəbəkə budur, sosial şəbəkədə özümü yalnız hiss etmirəm, hər şey əlimin altındadır. Məsələn, bir hadisə başıma gəlmişdi, Sankt-Peterburqda idim və oradan mən keçməliyəm Finlandiyaya, biletimi almışam, qatar, avtobus biletidi, qatar yox idi, saat 7 tamamda, yenə gecikmişəm, 2 dəqiqə arayla mən 7.02-də çatdım, artıq avtobus getmişdi, mən Finlandiya keçmək istəyirəm, mən vizam var, mən rahat keçmək istəyirəm, bir günüm qalıb və s. Dedilər ki, heç nə, keçin bileti qaytara bilərsiniz. Suyum süzülə-süzülə keçmişəm biletimi qaytarmağa ki, getdi, mən Finlandiya keçə bilmirəm. Baxdılar ki, bileti qaytara bilməzsiniz, çünki avtobus gedib artıq. Mən belə baxdım, növbəti astanovka. Dəyişmək də olmaz. Dəyişmək də olmaz. Mən növbəti astanovkanı götürdüm, taksiyə mindim, çatdım o avtobusa və keçdim Finlandiyaya. Yəni, özümü itirmirəm. Çox vaxt düşünürlər ki, tək səyahətdə itirərsən, özü azarsan, qaçarsan, heç nə də olmur. Yəni, qorxma olmaz. Siz inanın ki, yemək pişirmək də bu cür nədir? Gəri özü itirməyəsən. Məsələn, Hüseyin bəy mənə qoşular, olub ki, məsələn, yemək yandırmışsınız, olub ki, dağıtmışıq, olub ki, qazan əlimdə, şüşə qazan partlayıb və insan gəlir özünü itirməsin. Biz qonaqlar gəlsə, düşünürsünüz ki, bir saatdan sonra qapı döyüləcək və qonaq gələcək. Mən o yeməyi bişirib çatdırmışam və mən belə bir insanam, özümə vaxt qoyuram, bu vaxtda bu şeyi çatdırmalıyam, mən o işi çatdırıram. Əlimdə olub ki, tort xəmiri bişirmişəm. Çıxardmışam, bişib, amma belə yastıdır, rezinka kimidir, fikirləşmişəm ki, axı, niyə belənçinə oldu, bu belə olmamalıydı. Mən bütün ingridiyyətlər yadıma düşüb ki, qabartma tozu əlavə etməmişəm. Mən onu atmışam, yenidən pişirmişəm. Yəni ki, bir şeyi istəyərsənsə və qoşuluram xanıma, İnstagramda və yaxud hansısa bir sosial şəbəkədəsənsə və səni orada izləyənlər varsa, sən onlarla danışa-danışa iş görürsənsə, özvü heç vaxt yalnız hiss etmirsən, tək özvü bilmirsən. Çünki bilirsən ki, o kütlədən sənə geri dönüşlər olur. Və enerji deyə bir şey var, onların enerjisi də insanlara güc verir. Və təsəvvür edin ki, böyük səhnədə nələr başlayır. İfa edirsən və sən insanlar dinləyir və birdən, məsəl üçün, çox vaxtı
vaxtı qapalı məkanlarda mı deyim, o avadanlıqla bağlı məqamlar olur, fonoqrama müraciət etməli oluruq. Ona görə yox ki, səsimiz çatmır. Məhz ona görə ki, səslənmə yaxşı getməlidir dinləyicilərə. Bu artıq məcburi bir seçimdir. Seçim də deyil, bu sadəcə reallıqdır. Və amma çox vaxt fikirləşirlər, bu canlı oxuya bilmir deyirlər. Elə deyil səbəb. Və birdən o fonoqram kəsilir, mən başlayıram canlı oxumağa. Neçə dəfə olub başıma gəlib. Siz oxuya bilirsiniz. Mötəbər tədbirlərdə. Mən başlayıram, bəzən mikrofon işləmir, qoyuram mikrofonu da başlayıram bu cür səslə. Sadəcə oxumağa. Mən oxuyuram axı. Neyim ki, indi avadanlığı problemi var. Və insanlar alqışlayır, hamı dəstəkləyir, qoşulur, mənlə ifa etməyə başlayır. Sonra məsələ çözülür və davam edirik. Yəni, heç vaxt səhnədə xüsusilə özünü itirməməsi. Ona görə də sənin sözünə sübut və dəstək. Özünü itirməyən insan hər bir vəziyyətdən, hər bir işdən problemi çözə bilir. Və sizdə olub belə bir hadisə? Olub məndə də belə bir hadisə. Deməli, xarici bir catering şirkətində çalışırdım. Haradasa 200-dən artıq bir insan üçün yemək hazırlamaq vaxtı idi. Haradasa, deməli, müştərilərin qəbul etməyinə bir 10 dəqiqə vaxt qalmışdı. Təsəvvür eləyin ki, bir əməkdaşımız 2 dolu tepsini bir salatı aşırdır və 10 dəqiqə, 15 dəqiqə qalıb artıq ki, biz müştərilərə qəbul eləməliyik və 10 dəqiqə ərzində əlimizdə olan ərzaqlardan həmin salatdan daha yaxşısını, keyfiyyətini biz təqdim elədik ora. Yəni, bu bir nümunədir. Yəni, aşbaz işləyirik uzun illərdir. Daha çox belə bir hadisələrlə qarşılaşmışıq. Yəni, force major məqamlarda bilmək lazımdır ki, hansı məhsullardan istifadə edib tez və çevik daha keyfiyyətlisini təqdim edəyəsiniz. B planı həmişə olmalıdır. B planı mütləq olmalıdır. B planı mütləq olmalıdır. B planı mütləq olmalıdır. Mən ona deyəcəkdim ki, aynan böyünə yetinmək olmaz. A, B həmişə varımızdır. A budur ki, bunu bişirdim və verdim, görüntünü göstərdim. B yaddaşımızdır. Amma C həmişə yadda olmalıdır ki, birdən o da alınmadı, birdən bu da yandı. Mən bu vəziyyətdə necə çıxır? Hətta mənə bacım da sual verir ki, efirlərə gedirsən. Qorxmursan, birdən alınmaz. Deyirəm, yox. Mən o fikirlə getsəm ki, qorxa-qorxa alınmaz, o alınmayacaq. İnsan görə hər şeyin pisini düşünsün. Bəli. Ən pis ehtimalda alınmayacaq. Bəli, nə olacaq? Mənim səyahətlərimdə bu cür məqamlar olur ki, bu dedin BCD planları. Mən artıq onu sxem şəklində beynimdə təsəvvür edirəm. Özüm də idarəçiliklə məşğul olmuşam əvvəllər deyə. Hüquqdan başqa mən təşkilatı inkişaf üzrə mütəxəssis kimi fəaliyyət göstərmişəm beynəlxalq təşkilatlarda. Və ona görə də mən hansısa bir işə yanaşıramsa, o çox şahəlidir mənim üçün də. Mən onu bir sxem kimi beynimdə qururam ki, onun ibarət hissələr hansılardır. Və əgər səyahətim olursa, səyahətim də mənim üçün həm səhnə deməkdir. Təsəvvür edin, neçə dənə obraz getməlidir, neçə dənə geyim, hansı avadanlıqlar getməlidir, hansı makyaj, hansı kimlər yanında olmalıdır, kimlər bunu canlandırmalıdır, kömək eləm. Yəni, bu böyük bir prosesdir, balaca çıxış olanda belə. Bu böyük bir prosesdir və ona görə orada hazırlıqlar artıq 2-3 planla yox, çox şahəli bir sistem kimi olur. Amma bunlar hamısı insan bacarıqlarını inkişaf elətdirən məqamlardır. Onları hamısı inkişaf elətdirmək mümkündür. Hər şey insanın özəlindədir. Əgər nanotexnologiyalar varsa, atom varsa və bunu inkişaf eləyən mütəxəssislər varsa, niyə məhz biz nələrisə səviyyəli şəkildə edə bilməyək? Qadınlar. Bəli. Siz inanırsınız, mən bu yaxınlarda bir yarışa qoşuldum. Orada 4 xanım yarışırdıq. Sonuncu özüm idim. Yəni, sonuncu mən iştirak eləməli idim. Gün bə gün hamı yarışırdı, hamı süfrə açırdı, bəzirdi. Mən o yarışa 7 çamadan 5-lə getmişim. Yəni, ərzaqla? Yox. Qab, qaşıq, hazırlıqlar, süfrələr, salfetkalar, çəngələr. Yarış haradadır, Azərbaycanda? Bəli, bəli, bu yaxınlarda, bəli, bəli, televiziyaların birində o yarışı hətta qapını açdılar, dedilər ki, hə, baxam, siz köçmüsünüz, belə sual verdilər. İnanın, 2 süfrə bəzədim. Sən dedin, müvəqqətim. Hə, birinci yerə çıxmışam, 3 yarışa qoşulmuşam, 3-ünün də birincisiyəm. Və belə onlar özləri şoka düşdük, hə, baxam, köçmüsünüz, bura gəlmişsiniz. Amma nəticə görürsünüz, zəhmət çəkirsiniz, əziyyət hər bir zəhmətin nəticəsi olur. Siz də bəli, mən hər bir işə məsuliyyətlə yanaşıram. Hər şeyin başında məsuliyyət durur. Bəli, bəli. Yanaşmaq lazımdır ki, uğur olsun da. Yəni, elə yanaşan insanlar uğur olur. Bu barədə məndə çox asandır ki, mən bir dənə balaca 10 kilogramlıq çamadanla gedirəm və hamı şok olur ki, sən balaca çamadanla necə gəzir? Çünki mən rahat gəzməyəsəm, o çamadanlarla, o şəhərdən bu geyimlər, onları daşımaq çətindir. Gələsən, maksimum yüngüldə olasan. Düzdür, mən blogerəm, mənim səhifəmdə qəşən şəkillər olmalıdır. Amma mən orada belə wow fotosessiyalar istəmirəm. Onlar mənə sinir gəlir. Mən şəhəri olduğu kimi göstərmək istəyirəm. Bəs qadın blogerlər, səyahət blogerləri, travel blogerləri
çoxdur bizdə. Mən bilirəm. Var, yetərincə var və çox gözəl işini görən xanımlar var, bəylər də var. Yəni münasibətiniz necədir onlarla? Mən hər kəsə münasibətim. Rəqabət var sizin aranızda. Rəqabət olmalıdır. Rəqabət olmasa heç kəs üzə gəlməz. Sizin sahənizdə rəqabət var. Mən onu bilirəm. Yox, yox. Bu musiqi öz yerində, amma mən bildiyim qədər travel bloqerlər arasında rəqabət çox yüksək. Rəqabət pis bir şey deyil. Rəqabət olan yerdə inkişaf var. Eynən razıyam. Ona görə də hər bir blogerlər özləri. Hətta siz inanın ki, rəqabət bəzi blogerlər, yəqin ki, mənə razılaşacaqsınız, rəqabətlə paxıllığı səhv salırlar. Eynən. Paxıllıq edən insanlar da var. Və mən özümdə də bu işə rast gəlmişəm və hətta belə sual altında qalıb ki, axı nə üçün paxıllıq nəyə lazımdır? Sənin də Sən də dəstəkçin olmalıdır. Sən özün də, yəni mən həmin insan hal-hazırda, yəni amma paxıllıq edən uğur qazanmır. Qazanmır. Mən onu demək istəyirəm. Bəli. Və o səhifəsini bağladı, Instagramdan getdi. Çox bir şeylər elədi ki, mənim yerimə verilişə gedər, zəng eləyirdi. Hə, eləyirdi. Sonra alınmadı da. Yəni dedilər ki, yoxdur məsələn, biz Həbbəylə işləmək istəyirik. Məsələn, aydındır. Mən bura niyə keçmişəm deyim sizə. Mən gördüm ustamız burada belə maraqlı kələm doğruyur. Mən də həmişə onu eləmək istəyirəm. Və mən də doğramaq istəyirəm. Evdə də heç vaxt o cəhd eləməmişəm. Burada həvəsləndim. Bunu göstərin də mənə. Buradan başlayım. Ortadan bölün əvvəlcə. Aha, tamam. Üst-üstə qoyun onları. Qoydum. Bunu da belə düzdüm. Bir uzunlamasına da bir çərtin. Daha Siz orada nə hazırlayırsınız? Aha, onları bir-bir doğramaq lazımdır. Çalışın ki, bu barmaq arxada qalsın. Orta barmağımız üzdə olsun. Uçaq sürüşsün burdan. Geçsə bu barmağı geçsin, biri geçsin. Təki belə? Barmaq getməsin. Bəli, xırda-xırda, çox xırda məsamələrlə, bəli. Artıq bir-iki verilişə vərdiş olsun inşallah. Mən özüm restoranlardan işləyirəm, amma hansısa mətbəxə keçəndə aşbazların işlərini görəndə mən elə bilirəm ki, bir dənə pomidor doğraya bilmirəm. O qədər özümü itirirəm. İndi xanım orada mən görürəm ki, biraz həyəcanlandım. Elə bilirəm, çox məsuliyyətli bir işin altına girmişəm. Deyəsən, pis olmadı, hə? Yoxsa? Yaxşı oldu, birinci dəfə üçün yaxşı. Çox qəşəng. Gedirəm evdə məşq etməyə. Siz mənə tərifləyin, zəhmət olmasa izləyicilər baxırlar. Belə bir xanım yoxdur ki, mətbəxdə öhdəsindən gəlmir. Sadəcə olan istək lazımdır. Deyirlər ki, əlimin duzu yaxşıdır. Gələn dəfə mən də bir dəfə bişirəcəm, nəsə hazırlayacağım. Onu xırdalayaq. Siz davam edirsiniz burada Həbbə xanım. Mən də istədim bir doğrayım. Siz də doğrayım. Biraz onu xırdalamaq lazımdır. Paxıllıqdan danışdıq. Təkrarçılıqdan danışdıq. Bəs dostluq. Dostluqda ümumi məlumat verdiniz. Yəni, olub ki, blogerlər arasında həqiqətən bir-birinə yardım edən, dost münasibəti göstərən influencerlər olsun. Olur. Olur. Dostluq olur. Hə, yəni ki, bu sahədə bir-birinə dəstək olanlar olur. Məsəl üçün, özlə reklam təklifi gəlib sizi məsləhət görür. Əlbəttə, bizim yəni ki, işimiz də buradadır. Birbirimizi məsləhət görürük, birbirimizi irəli çəkirik. Paxıllıq var, var deyirik, əksi də var. Birbirində dəstəklər də var insanların birbirində. Əlli-əlliyə deyək biz bunu. Əlli-əlliyə. Hə, yəni ki, mənim də rəfiqələrim var, sağ olsunlar, eynən. Bir reklam olanda onlar mənə yönləndirirlər, mən də onlara yönləndirirəm. Çəkiliş olub, birbirimizə dəstək oluruq. Kimsə kimisə evini açır, kimsə studiyasını açır. Kimsə deyir ki, videoqraf olmasın bugün, xərç çəkmə, bugün sən video mən çəkərəm. Məsəl üçün, mən fotoqraf kimi çəkiliş edirəm, fotoqrafam da. Yəni, çəkiliş edirəm, ehtiyac olur rəfiqələrimə, blogerlərimə kimisə, mən də fotosessiyasını edirəm ki, qoy reklamını qəşəng getsin. Yəni, bu olmalıdır. Bunlar olmasa insani keyfiyyətlərdir bunlar. Bunlar olmasa mən düşünürəm ki, heç kəs uğur qazana bilməz. Bir də bloger olanda insanlar bəziləri düşünür ki, yenə mən əvvəl başlamaq istəyəndir ki, düşünürdüm. Hər bir şeyi çəkdim, qoydum, paylaşdım. Mən artıq blogerim. Amma bunun dərinliyi var. Yəni, bu insan sosial şəbəkədə fenomendir. Fenomen insanda bir növ örnəkdir. İnsan ona baxır, ondan öyrənir. Və fenomendən fenomenə fərq var amma. Var, var, var. Ondan. Türkiyədə bir fenomen var idi. İndi yenə də davam etdirir. Yəni onu o qədər sevirdilər ki, o bir şey reklam etmişdi, bir məhsul. İnsanlarda allergiya vermişdi. Məhkəməyə hətta onu verdilər. Məhkəməyə verdilər, problemləri yarandı. Və üzr istədi. Üzr istəyəndən sonra onun izləyicilərinin sayı azaldı. Bu illər öncə olub, belə bir hadisə. Yəni ki, çox istərdim ki, bizdə də blogerlərimiz, bu sahəni bilən peşəkarlar olsunlar. Yəni, sadəcə olaraq bəzi insanlar düşünür ki, asan bir şeydir. Mən bunu edəcəm, mən bunu paylaşacağım, paylaşımdan sonra izləyicim artacaq.
ilk növbədə işini sevmək lazımdır. Hər şeyi paylaşmaq lazım deyil mən düşünürəm. Bəli. Yəni ki, okey, evdən çıxdıq, bunu yedim, bunu gəzdim. Bəzi insanlar hər bir şey uşağını çəkir, yolda həyat yoldaşını, nə aldı onu göstərir, markanı göstərir. Bəzən sosial şəbəkədə elə bir şey təqdim olunur ki, insanlar qadından adətən həsəd aparırlar. Bəli. Həqiqət ondan ibarət deyil. Bəli. Həqiqətən o qədər problemi var ki, o insanın. Məsələ gedir başqa yerlərə. Hansısa bloger məsələn gedir. Bahalı məhsullarını istifadə edir, reklam eləyir. Bəlkə bunu həqiqətən də bəlkə deyil. Bahalı olur məhsul, biz onu alırıq. Və ya hansısa brendlə əməkdaşlıq eləyirik, bizə o hədiyyə gəlir. Bunu hansısa bir qadın baxır, deyir, mən də istəyirəm. Hı. Evdə artıq başqa məsələlər yaranır. Biz yaxşı örnək oluruq, bəzən pis də yaranır vəziyyət. Yəni ki mənfi tərəfləri də var. Gəlin pis məqamları qoyaq kənara. Nərmin xanımın ifasını dinləyək. Oyna gözəl. Gəlsin ya. Nərmin xanım, bu rəqsi siz özünüz xoreoqrafiyanı qurmusunuz, yoxsa müəllim yanına keçmisiniz? Baxır mahnıya, Nara qrupu ilə əməkdaşlığın nəticəsində ərsəyə gəlib bu rəqs. Elementlar əslində, rəqqasların elementları daha qəlizidir. Amma mən ifaçı olaraq özümə sadəcə misaj çatdıran
məqamlar seçirəm. Sizin bir dəstək xəttiniz var. Estradada heç kimdə o yoxdur. Hmm. O məqamları deyirəm. O daxildən gəlir, yoxsa bir mənalı, xüsusi daxildən? Bir mənalı və mən hesab edirəm ki, mahnılarım çoxunda, hamısına aid etməsəm də çoxunda mesajlar var və əsas mənası hansı hərəkətlə bildirilir. Məsələn, belə dərd olmaz mahnımda, o da əsas hitlarımdan birisi hesab olunur. Çiyin rəqsi var. Boş vədlərdə boş vədlər var. Yəni boş danışmaq kimi. Yəni başqasını sev mahnısında əsas hərəkətlər bunlardır. Yəni məndən uzaq. Başqasını sev və digərlərində hər yəni mən onu öncədən düşünüb planlayıram ətrafında. Artıq quram amma ümumiyyətlə rəqs eşqi uşaqlıqdan 2 yaşımdan ki, səsim bəlli olub. Təxminən 2 yaşımdan ifa edirəm. Hələ o vaxtdan da rəqs edirəm. Ona görə də bu həyat tərzidir. Bu lifestyle-dır. Həyat tərzidir. Mən hələ dil açmağa başlamışdım. Hər dəfə ifa edirdim. Blogger xanımlar, sizə belə bir sual verim. Yeni başlayan bir xanım sizə yaxınlaşsa, gənc xanım, fərq etməz, bəlkə sizin yaşınızda da ola bilər. Siz onu istiqamətləndirməyə sizdən rica etsə. Təbii ki. Kömək edərsiniz. Əgər onda potensial görürəmsə, eləyən və eləmişəm də. Eləmişsiniz dəfələr. Və olub mu ki, həmin insan uğur qazanıb sosial şəbəkələrdə, sonra sizinlə münasibəti pis olub və yaxud daha yaxşı olub? O, oca dediyim kimi, bayaq insani keyfiyyətlərdən danışdıq. Yəni, sizin başınıza gələn bir övrlü hadisə olub, olubsa danışında maraqlıdır. Bayaqdan deyirik, pis şeylərini danışmayaq, gəlin pis şeylərdən danışmayaq. Biz onu danışıq, yekunlaşdıraq pis mövzunu. Bir dənə pis siz danışın. Olur, əlbəttə ki, belə şeylər də olur. Mən neçə ilik rəfiqəm, mən də hələ əlaqəm kəsilibdir. Yəni, mən işitmişəm blogerlər arasında çox sıx dostluq olmur, olsa da müvəqqət olur. Bu çünki sosial şəbəkədə kimlər arasında olur ki, indi dostluq sıx? Heç kim. Məncə bu ümumi qlobal sualdır. Tək blogerlər arasında. Bloger daha doğrusu dostluq məncə uşaqlıqdan gələn dostluqlar daha güclü olur. Mən hesab edirdim ki, mən uşaqlıq dostlarımı yəqin ki, həyatımın sonuna qədər dostluq edəcəm. Amma bir məqamda bu il hesab elədim ki, yox. Və siz populyar olandan sonra. İndiki dövrdə elədir ki, insana bir-birindən işi keçirsə, yaxşı münasibəti varsa, dostluğu da onun üzərinə qurur deyə düşünürəm. Necə də gözəl söylədiniz bunu. Doğrudur. İndi hamı özü üçün. Zaman dostluğu biraz başqadır. Hamı özünə. Deyir ki, məsələn, nə işi qururamsa özüm eləyim. Bir uğur qazanıramsa ancaq özüm. Amma mən eləyə bilmirəm. Mən dostluq eləyirəm. Mən canımı da qoyuram ortaya. Mən hər şeyi eləyirəm, bilmirəm. Mən özümdən demədim. Yəni ümumiyyətlə deyirəm ki, yəni indi yəni 99% bu cürdür. Yəni, amma özünü, özünü fikirləşir. Və dostluğu... ümumiyyətlə, psixologiya da o üzərdə qurulub ki, insanlar hamıya hər yerdə öyrədilirlər ki, özünü sev, özü sevməlisən. Onlar hər bir ki, anlamırlar ki, doğrudur, öz insan özünü sevməlidir. Amma eqayisinə gətirir bu haradasın. Hər kəsə aid deyil, hər kəs bu cür yəni özünə köklənib mən etsə dünyada nə baş verəcək? Yəni, başqa məqamlar var. Ona görə də hər kəs üçün uyğun deyil. O ümumi cərəyanlar. Qarşılıq anlaşılmalıdır, empati qurulmalıdır. Yəni bunlar olmalıdır. Çox məqamlar var. Ona görə dostluq belə baxanda çox da uzun sürmədi ki dövrlərdə. Amma məncə insan olmaq lazımdır. İnsan qalmaq. Bax bu önəmlidir. İndi bu məqamda yenə söhbətimiz burada müvəqqəti yekunlaşır. Qısa aramız var, sonra yenə bərabərik. Gözəlsən, yenə efirdədir. Fasilədən sonra bizim mövzumuz sosial şəbəkə, sosial media, blogerli, influencerlər və s. Biz burada mətbəxtdən davam etməyi düşünürük. Yalnız fasilə vaxtı biz burada yeməklər yedik. Yemək deyildi, blinçika, yoxsa desert. Desertlər yedik, çeyləyin dadına baxdıq. Nərmin xanım, ananas necə idi? Zor, əla, çox da. Bəzən ananasdan deyirlər, allergiya olur, hər kəs yiyə bilmir ananası. Amma eyni vaxtda da o həzm üçün çox gözəldir, də ananas çox gözəl məhsuldur. Baxın, hansı usta doğru idi onun. Orası da var. İnsan özünü tərifləməz, heç kəs tərifləməz. İndi biz davam edirik, yenə kəsmik. Bayaq çiyələk qoymuşduz, indi qoymuşsunuz çiyələk. Bəli, indi çiyələk. Bizim salatımızın sonu nə oldu? Salata hələ davam edirəm. Salat qalıb. Burada kələm var, çiyələk. Burada icebergdir. İlk dəfədir görürəm ki, tərəvəzlə meyvə, meyvədən hazırlanan bir salat. Hər şey ilk dəfə olur. Amma gözəl dadı olur, onunla qarışdır. İndi dadına baxarsınız onun. Iceberg çox gözəl tərəvət verir bu salata.
meyvələr də burada gördüyünüz kimi. Sonra nə olacaq burada? Bunların qarışımından probiotik bizdə yoghurt var. Yoghurt əlavə edəcəyik və servis edəcəyik. Popcorn da sonda olacaq. Yəni bura əlavə edəcəksiniz. Bəli, yoghurtdan sonra sonda əlavə edəcəm onu üzərinə. Çox maraqlı. Onda mən sizi... Ananasları da kəsib doğramışam. Ananasların içərisində dekoru və servis edəcəyik. Sunum çox önəmlidir. Sunum təqdimat çox önəmlidir. Yəni bu doğranmaya da fikir vermək lazımdır. Adətən biz görürük ki, restoranlarda bəzən olur ki, naşı aşbazlar doğranma qaydasına fikir vermirlər. Biz əgər götürürüksə bizim popcornlarımız nə ölçüdədirsə son dekor və bunları da həmin ölçüdə mütləq eləmək ki, yəni ağız dadımızı pozmasın. İndi ora ananas əlavə edəcəksiniz və yoghurt. Ananas sonda yoghurt əlavə edəcəyəm. Bunlar yəqin bilinçik üçünüdür. Bilinçik üçünüdür, bəli. Bunlar qaldılar. Bəli. Sonra verişdən sonra bəlkə Həbibə xanım bizə nəsə hazırlayar. Nə istəsəz gəlir. Sizin bu gün şahı yeməyiniz nəsə var? Yəni onu sizdən yaxşı bir şeydən hazırlayan yoxdur. Çox da elə yeməklər. Hansılardır? Məsələn, uşaqlar evdə sevirlər. Pankeklər, kreplər, yəni uşaqların sevimli. Bir də supangli hazırlayıram. Özəl. Supangli. Spangli şirniyyatı, bəli, soyuq bir şirniyyat, puding xatırladır, onu həm isti yemək olur, həm soyuq yemək olur. Mən, məsələn, onun içərisində qoz fındıq badam da əlavə. Bəs ekler də olan o nədir? Ekler tamam başqadır. Yox, ekler üzərinə spangli. O da var. Adını bilmirəm, düz dedim, yoxsa yox. Eşidirəm, nədir o? Bir zahirin tərkibi nədir o? Bilirsiniz, tərkibi sütdür, yumurtadır, kakaodur, şəkər tozu, vanil. Deməli, puding kimi yumuşaq bir belə. Bəli, eyni puding xatırladır. Bəli, adı fərqlidir. Supangilini pişiririk, onun içərisində daşı magnoliyası var onun, kakaosuz pişir. Onun içərisində qaymaq əlavə olunur. Mən dünən onun magnoliyasından yedim. Tərkibinə çiyələk qatırlar, piçeni qatırlar. Bu təsadüfdür, nədir bilmirəm. Gördüm, qat-qat. Mən fikirləşdim, tiramisudur o. Yedim, amma yüngülü idi. Fikirləşdim, öz aləmimdə pəhriz şirniyyatı da amma deyildi. Bəli, hətta o şirniyyatları ağır yeməklərdən sonra verirlər, soyuq halda verilir. Məsələn, isti ağır yeməklərdən sonra soyuq şirniyyat kimi o verilir çayın yanında. Çox qəşəngdir, bəli. Onu istidə... Mən kəlifə seyirəm, biləyəm. Bankilə qazına baxmamışam, amma... Kəlifə gözəl. Siz rəqiş şokoladlı şirniyyatları, dessertləri sevmirsiniz? Şokoladlı? Belə də normal, yəni. Onda siz paxlavanı da sevərsiniz. Ən çox paxlava. Çünki... Nörə bir paxlava. Ondan o tərəfələ. Bizim milli paxlavamız. Bizim, yalnız Azərbaycan paxlavası. Özü də qozla. Nömrə bir. Bir də bizim halvamız. Halvamız. Həmə özü də umaçsız halva. Sadə, saya halva. Bakılların halvası. Mənim üçün dünyanın ən gözəl şirinləsi. Özünüz hazırlaya bilirsiniz, yoxsa? Yəni, köpək eləmişəm həmişə evdəkilərə. Anama, nənəmə. Amma nəticədə hər şey yeməklə bitib. Ona görə də yox. Onu mən bəlkə də bacararam, istəsəm. O gəlmir, içimdən başa düşsən. İndi heç ümumiyyətcə zamanım yoxdur ona. Bir ara zamanım var idi, dekretda filan. Başladım bütün günü yemək pişirməyə. 3-cür, 5-cür, piraşki, salatlar. Karantində dərslər keçirdim yemək üzrə. Evdən translasiyalar eləyirdim. Yəni, başım çıxır. Amma onun bəzən insanlarda fərqli cür alınır da. Hərən öz istedadı, öz güclü tərəfi. Hesab etməyəm ki, bu mənim güclü tərəfimdir. Nələrsə, qızım bəzən, nə edirəmsə qızım deyirəm, amma səndən datdı, heç kim pişirmir. Bax, sadə salat edirəm, deyir ki, səninkinə çatan yoxdur. Püre edirəm, deyir ki, mama, nə datdı. Baxıram, belə uşağa başa düşmürəm. Bu sadəcə mənə tərifləyir, yoxsa doğrudan datdı. Mənə elə gəl ki, məndə o qədər da alınmır, amma uşağım bütün günü mənə tərifləyir. Uşaqlar bizə kaprizin olar. Və inanmıram, mən elə gəyər ki, neynədim ya, doğrudan. Mənə elə gəlir, və inanmıram ki, daqda düşürəm. Ümumiyyətlə, ana yeməyin yerini heç görmürəm. Bir də vaxt çox önəmlidir. Bu dəqiqə indi sənin işində, amma bizim vaxtımız yoxdur. Mən səhər evdən çıxıram, çəkilişlərə gedirəm, görüşlərə gedirəm. Mən heç evdə yemək yemirəm. Mən evdə yemək yiyəndə anam sevinir ki, nə yaxşı sən mən bişirdim, yeməyi yiyirsən və mənim vaxtım da olmur ki, heç özüm bişirəm. İki resept deyə bilərsiniz, salat. Spangli demə amma, başqa bir şey. Asan da dolsun, hər şey. İzləyicilərimiz hanımlar. Adı da asan dolsun. Rahat olsun, rahat qeyd etsinlər. Mövsümə uyğun hal-hazırda, mövsümə uyğun salat deyə bilərəm. Rəngli biber salatı.
həm çox faydalı. Bəli, balqar biberi, sarı, yaşıl, qırmızı. Bəli. Onu hamı bilir də, bir maraq. Yəni mövsümə uyğun sadə dediyinə görə o toyuqla olan deyirsən də. Biri sadə olsun, göbələklə eləyirik onu iki cür. Yəni o salatı iki cür hazırlamaq olur. Həm göbələklə, həm göbələksiz. Həm ona mayonez qatmaq olur, həm mayonezsiz. Olmasa daha yaxşı. Bəli, zeytun yağı və limonla. Bəli, o da. Yəni rəngi biberlər uzun formada doğranılır, toyuğun filesi didilir. Yəni mən sevmirəm ki, onu doğrasınlar. Toyuğun filesi doğrananda salatda o dad verilmir. Yəni bəli, o didilsə daha qəşəng olur və burdan bir püf nöqtəsini də deyim ki, toyuğu bişirərkən içərisinə duz əlavə edin. Nəinki sonradan. Ha, bu dəhşətdə onun ümumiyyətcə dad dəyişir. Çünki dadı olmur onda. Pişirəndə xanımlar hamı duzu qatır. Pişirəndə bəli, duzu qatmaq lazımdır. Ət yeməyinə deyəsən, əti yaxşı bişirəyə qoymuş. Bəli, əti qırmızı ət bişirərkən, əgər onu qaynadırıqsa, ora duz vurmuruq. Ona görə ki, o əti bərkidir, yığır və qoymur tam içi, belə deyək, rezinka kimi olur ət, onda yaxşı bişmir. Amma ən sonda əlavə etsə, yəni ki, hansı ki, bir 5 dəqiqə biz bu əti götürəcəyik, kəfiniz adına yığırıq. Lap sonda, bəli, sonda dəfnə yarpağı, sonra, bəli, bəli, dəfnə yarpağı və hər hansı ət yemək qara istiyot atsaq, həm ətin dadı qəşəngdir. Hətta xaricdə biz eləmirik. Yəni, mən xarici dünya mətbəxinə nəzər salıram. Yəni, bişirirəm. Hər bir mətbəxdə yemək bişirmişəm. Hətta Yapon mətbəxindən belə funçozalar bişirirəm cürbəcür. Kök atsaq ətin yanına, soğan atsaq. Mən görmüşəm, amma soğan qəşəng. Atmışam, kök yox. Soğanı dədə-babadan hamısı atırıq. Soğanla eləyirik. Soğan, bəli, kök də əlavə kök etsək. Eləyir. Bütün nənəm şey eləyir, nənəm eləyir. Mən də nənəm eləyirəm. Xarici mətbəxlərdə bunu niyə eləyirlər? Çirini yersin biraz. Həm, bəli, həm ət çox dadlı olur. Bəli. Çünki tərəvəzin ora suyu çıxır. Məsələn, həmən suda da sonra elə o köklə, o soğanla, məsələn, soğanı çıxarıb atırıq. Uşaqlara şorba pişirə bilərik. Onu sonra dondurmaq olar? Bəli, olar, olar, əlbəttə ki, olar. Vitamin ölmür onun? Yox. Məsələn, biz zinkdən, yəni mal ayaqlarından, sahatlarla təmizlənir, ütülür xaş. Falan. Bəli, yox, xaş yox. Xaladəs deyilər, xaladəs deyilər. Bişirir mamam gel, sahatlarla. Tamam onun yağlı suyu qalanda, jelə kimi, onu götürürük tam soyandan sonra. Biz onu ya plastik hazır bir dəfəmlik qablar deyilikdə onu, ya onlarda və yaxud da ki, bir dəfəmlik kuloklarda dondururuq və hər su şorba bişirəndə oradan əlavə edirik. Mütləq şəkildə yarı su, yarı bulyon olmalıdır. Mədə bağırsaq pozulmasın. Böyük insanlara uşaq da. Böyük fərqi yoxdur. Fərq, mütləq suyundan əlavə. Bəli, mütləq su əlavə olunmalıdır. Bir də, deyəsən, ilik. İlik suyu deyil, bəli, bəli. Siz onu deyirsiniz, ilik suyu. Bəli, bəli, bəli. O da elə xaladiz dedi. Fikirləşirəm ki, xaşı dondurulmuş versiyası. Yox, yox, xaş. Odur. Elə xaş oxşayır, amma xaş, məsələn, hazır malın ayaqlarıdır, bu zinq sümükləridir. Siz dediyinizi mən qızım körpə olanda edirdim onu. Onu mütəmadi olaraq etsəniz. Amma dadından xoşu gəlmirdi. Ona görə də onu yarı su, yarı bulyon eləyirlər ki. Su əlavə edirdim. Çünki amma mən bilərdim, xaricilər ona tərəvəz də əlavə edirdim, kök də əlavə edirdim. Çox faydalıdır. Dəfnə yarpağıdır, kökdür, soğandır mütləq şəkildə o qaynayarkən. Əvvəlcədən yox. Qaynayarkən ora əlavə etmək lazım. Bunu da istəyirəm burdan tamaşaçılar bilsinlər ki, adicə püre bişirəndə də biz onu soyuq suyla yox. Və süd? İsti su və isti süd əlavə etmək lazımdır. Və yaxud da isti suda bişiririk, duz, istiyot, sarı kök əlavə edirik. Suyu süzüb, ora kərə yağı və süd əlavə edib əzirik. Çox dadlı olur. Demək, mən hər şeyi düz edirmişəm. Nə gözəl. Günel xanım, sizin yarışmalarınız olur. Yəni, blogerlik haqqında belə geniş məlumat verin bizə. Bilirəm ki, yarışlar keçirirlər, yaxşı qazanc əldə edirlər və maşın yarışları da olur. Ona gedib çıxmaq üçün həmin yola, həmin səviyyəyə daha çox yəqin ki, əziyyət lazımdır, yoxsa maddiyyat? Əziyyət. Əziyyət. Amma mən eləməmişəm belə böyük giveaway-lər. Çünki səhifəyə yaxşı təsir eləmir. Eləmir. Yox, çünki süni rəqəm artır.
Və məsələn, mən izləyiciyəm, mən qalib olmaq istəyirəm. Mən bir dənə səhifəm var, mən bir dənə yox, mən 10 dənə səhifədən qoşulacağam. Və artıq o 9 rəqəm orada qalacaq, axı aktiv olmayacaq. Biraz belə şeylərə görə giveaway-ə qarşıyam. Eləmək olar kiçik yarışlar, hansı ki öz səhifəndə öz aktiv izləyicilərini saxlamaq üçün və yeni izləyicilər qazanmaq üçün. Məsələn, mən bir hədiyyə yerləşdirəcəm, bir boks yerləşdirəcəm, bir qutu yerləşdirəcəm. İşte makiyaj ola bilər, hansı bir restorana kupon ola bilər. Qeyd eləyəcəm ki, məni izləsin. Məni izləyin, rəfiqənizi təqiq eləyin, kimlə məsəl üçün bu restorana getmək istəyirsiniz, rəfiqəniz də məni izləsin. Onu hekayə belə bölümündə edirsiniz. Bu post eləmək olar, hekayə də eləmək olar, yəni sizin öz istəyinizə asılı bu və oradan qalibi seçəcəyik. Bu daha effektivdir, daha sizə real kütlə gətirəcək, hansı ki sizi də izləyəcək və o giveaway əsnasında siz də aktiv olmalısınız ki, həmən izləyicini saxlaya biləsiniz. Bu şəffaf olur. Yəni ki, mən əminəm ki, sizdə şəffaf keçirilir. Bir neçə il bundan öncə bir tanınmış blogger var idi. O xanımın şəffaf olmayan yarışın üstü açıldı və izləyicilər azaldı. Azaldı və izləyici sayı da azaldı. İnsanların inamı öldü giveaway-lərə. İnam və güvən çox önəmlidir həqiqətən də burada da. Siz dəstək almışsınız ümumiyyətlə Nərmin xanım öz bu sənətə gələndə, Günel xanım, Həbbə xanım ailə tərəfindən dəstəyiniz olub? Ailə birinci məndə başladı ki, ged öz ver normal iş tap, bu iş deyil, nə bilim. Mən hətta belə aktris olmaq istəyirəm. Yox, biz aktrisa lazım deyil. Nəysə, mən başqa sahədə oxumuşam, tamam başqa sahədə işləyirəm. Və indi baxırlar ki, halaldır. Nə yaxşı, öz yolundan getmişsiniz. Mən 10 ildir işləyirəm, bir xanım olaraq, bir qız olaraq, bir qadın olaraq. Mən 10 ildir işləyirəm, evdən bir qəpik də götürmürəm. Bu mənim üçün müsbət bir şeydir, böyük uğurdur. Bundan artıq uğur nəyə gərək? Gərək, lazımdır, uğurlar çox olsun. Amma bu özü bir sübutdur ki, artıq qohumlar da, tanışlar da deməsin ki, geçsin özü normal iş tapsın. Normal işdir. Artıq normal iş sayılır. Çünki özünüzü doğrultmusunuz bu sahədə, bu işdə. Bəs Nərmin xanım, siz məndə tam başqadır deyəm. Məndə uşaqlıqdan hamıya bəlli idi ki, mən səhnə adamıyam. Yəni 2 yaşından. Hə, 2 yaşından təxminən bəlli idi. Çünki 2 yaşından öz səsim yadımdadır ki, mən artıq ifa etməyə başlayıram və necə səslənir səsim. Və o vaxtdan, yəni mən dayanmadan rəqs edirdim. Mən saatlarla rəqs edirdim. İndi o qədər rəqs eləmirəm əlbəttə, amma o vaxtı dayanmadan və hər kəs anlayırdı ki, gec-tez bu uşağın yəni taleyi səhnədir. Amma deyim ki, çox dəstək var idi, bir o qədər yox. Birinci mən biz biraz çətin dövrlərə təsadüf edib mənim uşaqlığım, 90-cı illərin əvvəli, valideynlərim, yəni çətin dövrü, həkim idilər, hər ikisi çox işləyirdilər, çox yorğun gəlirdilər işdən. Yəni biz də elə bir indi şəhərimiz artır, hər yerdə hər şey var. Biz mən Yasamalda böyümüşəm. O vaxtı hansısa ay kursa gedəsən, ay inkişaf artırma olsun, ay musiqi zad yox idi. 90-cı illərdə mən bilən yox idi. Əvvəlində ümumiyyətcə yox idi. Ona görə də heç nəyə məşğul ola bilmirdim. Tək məktəb idi. Düzdür, biraz tez ingilis dilinə başladım. Amma yəni heç nə məşğul ola bilmirdim ki, nəyəsə inkişaf. Özüm elə bütün günü rəqs edib oxuyurdum. Rəqs edib nə oxuyurdum, həyətdə oxuyurdum. Bütün qonşular nə bilim konfet verərdi, hamısı nəsə deyərdi. Elə olub. Və atam məsələn tərəddüd edirdi, o qədər dəstək durmurdu atam. Nəyə görə? Deyirdi ki, sən ingilis dillisən, sən biraz xarici musiqilərə meyillisən, sən burada özünü necə doğruldacaqsan, bu sənə çox çətin olacaq. Sən peşə seç və peşə sahibi ol. Ona görə də mən hüquqşünas oldum, məhz onun məsləhəti ilə hardasa. Amma görürsünüz, adamın istəyi, onu nəsə, daxildən əgər mən o günü bir psixoloqun sözünü eşitdim və doğrudan mənə anladım ki, doğrudur da bu 100%. Əgər sən daxildən bilirsən ki, nəyisə çox yaxşı görə bilərsən, özü əminsən sən. Hə, səndə nəsə bacarırsan da alınar, bunu hiss edirsən. Və sən onu heç vaxt doğrultmasan, həyatın sonuna qədər o fikir sənə rahat edəcək. Kaşkilər sənə rahat edəcək. Həyatın sonuna qədər sən başqa sahədə uğur qazansan belə, bu sənə rahat edəcək ki, sən bunu etmədin. Ona görə nə olsa da belə, bu səhnədən, yəni səhnədə uğur qazanmasaydın belə, bu riskə dəyərdi. Çünki mən hər şeyi riskə atdım da, mən səhnəyə sıfırdan, 30 yaşımda gəldim və sonradan anladım ki, bütün musiqiçilər ətrafda artıq tanışdılar bir-biri ilə, hamısı bir məktəblərdə oxuyub. Bəs necə sizi qəbul elədilər? Mən ki, insanlarla sərhəd qoymuram, mən özümü heç vaxt dartıb, özümü kimdənsə ağıllı hesab edən, göstərən insan olmamışam deyə. Səmimi olmaq. Səmimi. Necə varamsa onu. Ona görə də insanlar, gec-tez, ilk əvvəldə istedadım onları çox narahat eləyirdi, çox insanı. Çünki görürdülər ki, enerjim yəni, paxıllı, fərqlidir. Onların yerinə gələ bilərsiniz. Biz necədir, enerjim güclüdür deyə çox insanlara baskı kimi gələ bilir ki, bu gəlib məni əzəcək. Amma görürlər ki, heç vaxt əzmərəm. Mənim yerimi mən tutmalıyam. Sən öz yerində olacaqsan. Mənim elə bir şərtim yoxdur həyatda.
heç nəyə qarşı. Ona görə də getdikcə hamı sadəcə anladı ki, mənim yerim öz yerimdir və insanlar ən azı problem yaratmasınlar deyə çoxları çəkildilər qırağa. Amma dostlar da var, yəni yaxşı qəbul edənlər var. Sizi bu sahədə sənət adamları olubmu ki, dəstəkləsinlər, kömək etsinlər, yoxsa ancaq paxıllıq edən? Yox, belə demərəm, mən elə hamısını mənfiyə çevirmək istəmirəm. Yox, deyim, belə mənə sıfırdan hamı mənə paxıllıq edir, o da doğru olmaz axı. Yəni, qəbul etməmək. Qəbul etməmək, bəlkə onu bilə bilməzsən axı, özü hamı deyir ki, mükəmməlsən. Mən düşünürəm ki, sizin hiss etmə qabiliyyətiniz də çox güclüdür. Fərqli cür olub. Məsələn, valih olan insanlar çox olur. Yəni, ifaçı olsun, sadəcə canlı görəndə mənə şox yaşayır. Hiss eləyirsən, bəlkə sən doğru mərkəb yayılır. Efirdə deməz onu, amma sən özün görürsən. Mən ekran qarşısından Nərmin xanımın enerjisini hiss eləyirdim. Özünə məxsus, hər bir şeydə, yəni səsiniz, geyiminiz, rəqsiniz. Əvvəl mən motivasiya dərsləri keçirdim. Mən hüquqşünas xanımlara və ümumiyyətcə xanımlara daha çox motivasiya verirdim müxtəlif sahələrdə. Liderlik üzrə təlimlər eləyirdim. Mən xanımların özgüvənini artırmaq üçün çox işlər görmüşəm ötən illərdə, musiqidən öncə. Və bu xarakterimin bir hissəsidir. Musiqidə də onu nümayiş etdirirəm ki, belə olmaq olar, fərqli olmaq olar. Özvü sevib qəbul etməlisən, hamı kimi, sadəcə hamıya uyğun gəlim, məni bənsinlər deyə yox. Özvü əsas, özvə hörmət elə, özü özünə xoşbəxtsən. İlk öncə insan özü kimi olmalıdır, özü kimi təqdim etməli tamaşaçılar, onda qəbul olunur. Yoxsa kimisə təkrarlamaq, kimisə özünü oxşatmaq, yəni... Geç tez qəbul olunur, ilk əvvəldən qəbul olunmursan, xüsusilə əgər yenilik getirirsənsə, insanlar yeniliklərə adətən bağlıdır. Qapalıdırlar. Kiminsə xoşuna gəlirsən, bir nəfərin xoşuna gəlirsən, beş nəfərin xoşuna gəlmirsən. Və yaxud da tərsini olur. Amma zaman ötdükcə sən, consistency deyirlər bunu xaricdə, yəni sən dayanmadan istədiyi eləyirsənsə, sən başa düşünsən ki, qəbul olunur və artıq sən busan, səni olduğun kimi qəbul edirlər. Dayanmaq olmaz. Belə bir şey də var, yıxılana daş atmaq məsələsi var. Kimsə kimsə bəyənmədisə, istəyir hər hansı bir sahədə, səhnədə, incəsənət xadimi və hamı ona qarşı çıxır. Mən demişdim, amma mən də onu bəyənmirəm. Bu nəyin bəyənilmək ki? Yəni, bu tip şeylər olur. Və yaxud da kimsə tərəfindən, bir çoxları tərəfindən bəyənilən insanlar, sənət adamları, hamı başlayır bəyənməyə. Çox gözəldir, belə bir istedadlı xanımdır və s. təriflər gəlir. Belə bir şey var. Mən bunu bir səsinə də tədbiq edirəm şərhlərdə. Mən deyirlər bəzən ki, negativ şərhlərə fikir vermə. Mən hər bir yeni rəqsim, hər yeni bir fərqli görünüşüm filan çox vaxtı şərhlərə səbəb olur. Və o şərhlərin bir böyük qismi mənfi ola bilir. Mənə deyirlər ki, sən heç fikir vermə. Deyirəm, yox, mən hesab edirəm ki... Siz oxuyursunuz onların hamısını. Baxır, mən hesab edirəm ki, mən səhifəmdə yalnız mən müsbət şərhləri görmək istəyirəm. Bu mənim səhifəmdə. Başqa yerdə kim neynir eləsin, kim nə əzər vecmə deyil. Mənim səhifəm müsbət olmalıdır və onu da fikir verirəm ki, psixologiyadır bu hamısı. Müsbət rəyləri görənlər mənfini də yaza bilmir artıq. Qalır, mat qalır. Mən onu vurmadım. Mat qalır ki, bax, başqa səhifələrdə xanımı baltalayırlar, yazırlar. Amma burada hamınız müsbət yazırsınız. Halbuki gələndə başqa şey yazmaq istəyirdi. İndi bunu gördü ki, nə qədər müsbət var burada dayandı. Yəni, bunlar hansı psixoloji addımlardır. Biz də sosial şəbəkələrin vasitəsilə onları öyrənirik, tədbiq edirik. Bu da həyatımızın bir tərəfi oldu. Həbbə xanım baxışlarında nəsə gördüm, mən sizi burada dəvət etmək istəyirdim. Platap hazır olur. Mən sizi mətbəqə dəvət etmək istəyirdim. Danışa-danışa deyim ki, son nöqtələr, son dəqiqələrimizdir burada bugünlük. Və bizə boşqab lazımdır. Bunun dadına mütləq baxmaq lazımdır. Super bir şeydir. Çox qəşəngdir. Və super də dadı olur bu sanatda. Ən əziyyətli işi mən görürüm, qarışdırım. Ən məsuliyyətli. Bilinçiklərimiz artıq hazırdır. Nə qəşək. Sağ olun. Bilinçiklərin artıq müştəriləri var. Hamı səbirsizliklə gözləyir. Amma bura popkorn siz sonra əlavə edəcəksiniz. Çünki ora popkornu indi əlavə olunsa yaş olacaq. O çəkəcək, o xırt-xırtlıq onun canından gedəcək. Qoy, bunu da mən açıqlayım. Tamamilə doğrudur. Tamam, əksin. Çox bir gün keçdi. Həm pozitiv, ümumiyyətlə, mən həmişə deyirəm ki, yaxşı musiqi, zövlü musiqi olan yerdə mən işimi 1-2 eləyirəm. Ona görə təşəkkür edirəm hər birinizdə. Çox sağ olun. Təşəkkür edirəm. Kömək edin, əsas məsuliyyətli işi mən öz üzərimə götürdüm. Düşünün, yəni bunun da bir xüsusi qaydası var, yoxsa normal şəkildə bunu əlavə etmək var. Qab əvəzi ananasdan istifadə edirəm. Görürsünüz, bizdə sunum belə necə önəmlidir, necə fikir verilir. Yəqin ki,
pərtələməyin də, bunu gizləyin. Yox, yox, yox. Sarıfat eləm, əlbəttə ki, hər işin öz mütəxəssisi var. Yox, yox, niyə qoydunuz? Buyurun, rahat olsun. Dadına baxmaq üçün onu da buradan əlavə edərik. Mən sizə mane olmayayım, mən bura keçim. Sıxlıq yaratmayaq. Onda... Biz yavaş-yavaş verilişimizin sonuna gəldik, çatdıq. Təşəkkür edirəm. Nərmin xanımın ifasını yenə eşitmək istərdik. Gələcək. Və tamaşaçılara da çox sağ ol deyirik ki, 2 saat ərzində bizimlə oldular. Və ümid edirəm ki, bu 2 saat ərzində faydalı məlumatlar əldə etdilər. Yəni, blogerlik haqqında gənc xanımlarımız, gənc qızlarımız, bəylər, fərqi yoxdur. Bu sahəyə gəlmək istəyən hər bir kəs öz işini sevsin, öz peşəsini, öz sahəsini sevsin. O zaman düşünürük ki, hər kəs uğur qazana bilər. Sevmək və sonuna kimi getmək, mübarizə aparmaq. Buyurun, Nərmin xanım, sizi dinləyək. Sağ olun. Gözlərimə bir baxmaqla yandı qəlbim qaldı yadımda. Qaldı yadımda. Anladım ki, illər sonra bir neymət var sevgi adında. Sevgi adında. Bircə başa düşsən məni, deyirəm sənin düşmənim. Nə olar ki, sevsən məni, bir ömürlü qalım yanım. Qəlbim sənin əllərində, xəbərin olsun. Belə dərd olmaz, dərd olmaz. Aciz könlüm sənsiz bacarmaz. Belə dərd olmaz, dərd olmaz. Aciz könlüm sənsiz bacarmaz. Boşluqdan boşluğa, ümidimin son məqamında. Son məqamında. Sanki dünya gəlir üstümə, səni tapdım tam zamanında. Tam zamanında. İnsaf eylə, üzməm məni, deyiləm sənin düşmənin. Nə olar ki, sevsən məni, bir ömürlü qalım yanım. Xəbərin olsun. Belə dərd olmaz, dərd olmaz. Aciz könlüm sənsiz bacarmaz. Belə dərd olmaz, dərd olmaz. Aciz könlüm sənsiz bacarmaz. Yeah.